mum dolmur, heç nə yaddan çıxmır. Bugünkü video çəkilişimiz fərqli olacaq. 1-ci Qarabağ müharibəsinin 2-1-4-cü səhifəsi haqqında. Məs 1-ci Qarabağ müharibətinin. Mən onu yaxşı tanıyıram. Bir məktəbdə oxumuşuq. Biz bir də oturmuşuq. Cahid Qeymanov. Hələ uşaqlıqdan o hamdan fərqlənərdi. Onun sakit gözlərində bütün baxışları var idi. Mən sonralar dedim ki, bu sakit gözlərdə Vətəninə, torpağına qarşı dünya qədər sevgi və igidlik izləmiş kimiş. Cahid Süleymanov demək olar ki, Füzuli uğrunda keçirilən bütün döyüşlərdə iştirak etmişdi. Çünki o vaxtlar hərbi süçsad az olduğu üçün. Demək olar ki, Füzulidə tək bir tank əleyhinə qumbara atan silah var idi və o isə Cahid idi. Cahid Qalağarda gəcər, Visəllik, Gövhatlı, Üç Qaya, Qara Dağlı və bir çox kəndlərimiz orunda demək olar ki, çox çox ağır döyüşlərdə iştirak etmişdi. Gövhatlı kəndinə hücum edən təbədən dırnağa silahlanmış qanlıcan erməni və rus ordusuna qarşı bir neçə köhnə silah və bir cəmi tankələhinin qumbaratın silahla çıxmaq çox təhlükəli idi. Amma Cahid və onun 8 döyüş yoldaşı Bu məsuliyyəti öz boyunlarına aldılar. Tali, Rövşən, Şah Murad, Tofiq, Vüqar, İsmet, Ərzamin həmin döyüşdə düşməni yerə suzdurdu və Cahid 15 metrlikdən düşmənin bir tankını məhv elədi. Bu döyüşdən sonra onlar Əsədov mükafatına layiq görüldülər. Vəsəli kəndində isə Cahid və onun Döyüş yoldaşları ikinci Xocalı soyqırımının təkrarlanmasının qarşısını aldılar. Əliyalın kənd cəmiyatına hücum edən qanlıçan ermənilərin qarşısını kəsib qadınları, qızları, uşaqları və yaşlıları döyüş meydanından uzaqlaşdırdılar. O vaxtlar Respublika qəzetlərində Cahidin və onun döyüş yoldaşları haqqında tez-tez məqalələr yazılırdı. Bütün kənd cəmiyyəti onlarla fəxr edirdi. Apel döyüşlərindən baş Bayanda Cahid vətənindən uzaqdır. Palenin vadilinin 2-ci dəfə döyüşə qoşulduğunu və onların qəzi olduqlarını eşidəndə özünə yer tapmadı. Amma vətənə qayıdıb döyüşlərə qatıla bilmədi. Bu gün isə bu sual onu rahat buraxmır. Mən niyə şəhid olmadım? Mən niyə qəzi olmadım? deyir. Qələbənin sevinci hamdan çox yaşayır Cahid. Amma ürəyində bir niskil var onun. Köhnə əsgər heç kimə udulmur. Heç nə yadım çıxmır. Unutma, sərin də böyük qələbədə kiçidir haqqın var.